diye. Ekrana tıklamayanlar Ercün'e həsrət qalasız, sevgilimizi qızla tutasız, ən yaxın rəfiqəvizlə. Oğlanlar inşallah sevdiyinizi ən yaxın dostunuzla tutasız. Arzularınız ürəyinizdə qalsın, ekrana vurmayanlar. Ekrana vuranlar inşallah sevdiciğiniz sizi təzəcə alsın. Xalası qızına üzüm belə çöndərsin. Anasının elədiyi cadular əməllər sizdən uzaq olsun mən balam. İnşallah xoşbəxt olasız. Qızlar sizi də oyubulənə bomba şeydi Allah. Hamının dediyi qızlar, oğlanlar gəlib düz sizin özləri sizi patxod eləsin. Ekrana vuranlar. Ekrana tıklamayanlar Ercünə həsrət qalasız, sevgilinizi qızla tutasız, ən yaxın rəfiqəvizlə. Oğlanlar inşallah sevdiyinizi ən yaxın dostunuzla tutasız. Arzularınız ürəyinizdə qalsın, ekrana vurmayanlar. Ekrana vuranlar inşallah sevdiciğiniz sizi təzəcə alsın. Xalası qızına üzüm belə çöndərsin. Anasının elədiyi cadular əməllər sizdən uzaq olsun mən balam. İnşallah xoşbəxt olasız. Qızlar sizi də oyubulənə bomba şeydi Allah. Hamının dediyi qızlar, oğlanlar gəlib düz sizin özləri sizi patxod eləsin. Ekrana vuranlar.